Zaqatalada hərbi hissədə intihar hadisəsi baş verib. Məlumata görə Dövlət Sərhəd Xidmətinin Zaqatala Sərhəd Dəstəsinin müddətli hərbi qulluqçusu 2003-cü il təvəllüdlü İbrahim Quliyev silahdan atəş açaraq özünü öldürüb. Dövlət Sərhəd Xidmətindən faktı təsdiqləyiblər. Bildirilib ki, Dövlət Sərhəd Xidmətinin göstərişi ilə muavini, sərhəd qoşunlarının komandanı general-leytinant Araz Məmmədov hazırda həmin hərbi hissəyə ezam olunub. Hərbi prokurorluğun əməkdaşları ilə birlikdə araşdırmalar aparılır.